Əziz izləyicilər, dünyada və Azərbaycanda baş verən ən son məlumatlardan xəbərdar olmaq üçün kanala abunə olub video haqqında fikirlərinizi bildirməyi unutmayın. Azərbaycanlı deputat Xankəndidə ofis açır tezliklə Ofisim Xankəndidən fəaliyyət göstərəcək. Bunu Dağlıq Qarabağın Azərbaycanlı İcması İctimai Birliyinin sədri Tural Gəncəliyev Twitter hesabında yazıb. O qeyd edib ki, hazırda şəhərdə yeni ofis binası üçün mümkün yerlər nəzərdən keçirilir. Gəncəliyevin sözlərinə görə deputat kimi Xankəndinin bütün sakinlərini təmsil edir. Etnik mənşəyindən asılı olmayaraq hər kəsə yaxşı xidmət etmək üçün əlimdən gələn edəcəyim. Deyə deputat bildirib, itkin düşmüş hərbi qulluqçularımızın axtarışı zamanı baş verən mina partlayışında iki hərbiçimiz xəsarət alıb. Həyatları üçün təhlükə yoxdur. Vətən müharibəsi zamanı itkin düşmüş hərbi qulluqçularımızın Suqovuşan yaşayış məntəqəsi istiqamətində aprelin 6-sı günorta saatlarında keçirilən axtarışlar zamanı düşmən tərəfindən bastırılmış piyada əleyhinə mina partlayışı nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları Əsgər Əliyev Pünhan Şabanoğlu və Əsgər Bəxtiyar İlqaroğlu xəsarət alıb və şükürlər olsun ki, həyatları üçün təhlükə yoxdur, Müdafiə Nazirliyi açıqlama verib.